Əziyyət çəksə də, yaralansa da, uşaqda elə bil ki, o gənclərə məxsus olan əzmkarlıq var idi. Məğrurluq var idi, sınmamışdı uşaq. Görə onun təəssüratları keçirdiyi hissələr nələrdən ibarətdir? Mən Hüseynəm. Mən Zəhrayam. Mən Bəxtiyaram. Mən sevirəm. Mən uşağım yaşamayan bir əskərəm. O gündən nə atamı, nə anamı görürəm. Nənəm deyir ki, gələcəklər. Gözüm yoldadır. Hər yerdə onları axtarıram. Xanım mən heç çox özündən ayırmazdı. Evimiz də yoxdur. Dağılıb. Babam deyir ki, atam gelib təzə ev tikməyə. Mən də biraz böyüyən kimi o evdə yaşayacağım. Amma mən təzə ev istəmirəm. Atamı və anamı görmək istəyirəm. Hər axşam nənəm məni yatsıdırandan sonra ağlayıram. Anamın qoxusu üçün darıxıram. Onun səsini eşitmək, əlindən tutub yatmaq istəyirəm. Ana, hardasan? Bu, erməni terroru nəticəsində valideynsiz qalan günahsız körpələrin səsidir.